Rəvayət edilir ki, Yunus İbn Ubeyd rahimehullah demişdir: yaxşı əməllər arasında elə bir əməl tapa bilməzsən ki, yaxşılıqların hamısı ona bağlı olsun, yalnız dildən başqa. Bəzən görürsən ki, adam çoxlu oruç tutur, lakin yeməyini haram qatır. Ha belə gecələri namaz qılır, lakin gündüzlər yalan danışır. Yunus rahimehullah buna bənzər bir çox şeyləri də zikr etdikdən sonra dedi: lakin elə bir adam görə bilməzsən ki, haqq söz danışsın, sonra da bu, onun əməlində öz əksini tapmasın. Yunus rahimehullah demək istəyir ki, dil, digər əzaların savab və ya günah qazanmaq xüsusunda əsas işi görür.